Pandemiya səbəbiylə Azərbaycanda rayon və şəhərlərə gediş-gəlişə qoyulan qadağalar yumşaldıldı. Yeniavaz.com xəbər verir ki, yeni qaydaya əsasən sentyabr ayının 8-dən etibarən vətəndaşlar sərnişin avtobusu istisna olmaqla digər nəqliyyat vasitəsi ilə qeydiyyat yerindən asılı olmayaraq ölkə daxilində istənilən yerə gedə biləcəklər. Bu səbəblə rayon yollarında qoyulmuş postlar ləğv edilir. Bu barədə Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyət Əlaqələr Şöbəsinin rəisi Kəmran Aliyev İctimaiyyət Televiziyasının müsahibəsində deyib.